Salam, hər vaxtınız xeyir olsun, mənim əziz dəyərli YouTube izləyicilərim. Yenə bacardığım qədər sizlərə kömək etməyə çalışıram. Gördüyünüz A hərfinin kəsimini sizə göstərirəm. Və ilk öncə biskviti kəsməmişdən qabaq biskvitin üzərində cızırıq A-nı. Sonra bu şəkildə gördüyünüz kimi bıçaqla kəsirik. Və bu arada biskvitin reseptini soruşmaq istəyənlər kanalımda var, videonun altında linkini koyacağım. İsteyenler girip baxa bilərlər. Və tortun bəzənməyini görmək istəyənlər, yeni kanalımı görənlər, kanalıma abunə olmağı unutmayın, bildirişleri açıq koyun ki, bu paylaşımdan sonra bu tortun bəzənməyini də paylaşacağım. Və gördüyünüz kimi tortu bu yerleri ince olduğu için rahat olmadığına göre balca bıçağla, mişarını balca bıçağla, çörek bıçağla kəsirik ki, biskvitimiz ovulmasın, geçen səliqəli kəsilsin. Ve bu şekilde gördüğünüz gibi A hərfini kəsirik. Ve yeni kanalıma bakanlar da abunə olmağı unutmayın və yeni-yeni videolar hamısı sizler için çekip paylaşacağım. Vaxtınıza görə teşekkürler. Və mənimlə əlaqə saxlamaq istəyənlər Instagram səhifəmdə yaza bilərsiniz. Instagram səhifəm videonun üzərində qeyd eləmişəm. Enakik, helalik, beğenmeyi, abone olmayı unutmayın.